Değerli Azerbaycan halkı, mitinge hazırsınız mı? Sentyabr ayında bloggerler miting edecekler. Bakü'de yaşayan insanlarımız, vatandaşlarımız, prezident aparatına yürüyüş edecekler. Rayonda yaşayan insanlarımız, gedecekler icra başçısının binasına, yani icra hakimiyyətinə. Hamı eyni anda, hamı eyni anda tərpənəcək. Bəli. İlham Əliyevin hakimiyyətini devirmək üçün. İlham Əliyevin hakimiyyətini tarixin zibilliyini atmaq üçün. İlham Əliyev Azərbaycan xalqına qənim kəsildi. İlham Əliyev Azərbaycan xalqını mələr qoydu. Onların evladlarını əlindən aldı, şəhid elədi, qazi elədi və bugünləri o qazilərə sahib çıxmadı. Amma biz bloggerlər dedik ki, Azərbaycanda inqilabı eləyəcəyik və inqilab da olacaq Azərbaycanda. Prezident aparatını altının üstünə altına gətirəcək bu xalq və İlham Əliyevi girdiyi deşiyə çıxardacağıq. Bəli, çünki İlham Əliyev Azərbaycan xalqı ilə oynadı. Azərbaycan xalqının qeyrət hissi ilə oynadı və biz də İlham Əliyevin həmən o tutduğu əmələ görə, xalqı aldatdığına görə mələr qoyacağıq. İlham Əliyev bilirsiniz ki, ölkədə bahalaşmanı qaldırıb. Neftin pulu qalxdı, buradan xalqa heç nə düşmədi. İndi isə xalqın hər birinin cibinə girməkdə davam eləyir. Benzin qalxdı, un qalxdı, çörək qalxdı, daha nələr, nələr, nələr və sairə və ilaxır. İlham Əliyev Azərbaycan xalqının düşmənidir. Bunu hər kəs bilsin. Azərbaycan xalqı yaxşı yaşamağa layiqdir. İlham Əliyev, Mehriban Əliyeva, bu iki cütlük və bunların sülalələri mütləq Azərbaycan məhkəmələrində xalqa hesabat verəcəklər ki, nə üçün bu qədər xalqa zülüm elədilər, nə üçün xalqın bu qədər sərvətini oğurladılar və ofşor şirkətlərə yerləşdirdilər. Azərbaycan xalqı, yaxşı yaşamaq istəyirsinizsə, meydan. Yalnız azadlığımız bizim meydanlardan keçir və İlham Əliyevin tarixin zibilliyinə atmağa yalnız günlər qalacaq. Biz bir dəfə meydana çıxacağıq və o meydanda da İlham Əliyevi, Mehriban Əliyevanın, onun sülaləsini, məmurlarını, deputatlarını xalqın hüzuruna gətirəcəyik. Bunu xalq bacaracaq. Azərbaycan xalqı irəli, yaxında mitinqin günü bəlli olacaq. Saatı isə hələlik gizli saxlayıram. Qoy Azərbaycan hakimiyyəti oturub baş sındırsın. Sizinlə mən Orxan Ağayev, Hüseyin TV.